Yanvar ayının üçündən itkin düşən Rüstəmova Səlminaz Şahbaba qızının axtarışı ilə bağlı Xaçmaza gəlmişik. Səlminaz Rüstəmova yanvarın üçünə qədər hər gün məhz bu qapıdan çıxıb işə gedirmiş. Bizim gəlinin atası rəhmətlikdə hesabımızla belə götürdük. 42 bundan qabaq, 41 bundan qabaq özünü atıb kanala. 21 bundan öncə də qardaşı özünə, yəni qəsd eləyib özünü asıb. Yəni bunlarda ola bilər ki, indi irsi ola bilər, indi başı pozulub harası gedə bilər. 2 il, o biz altı oxuyordum ben o gəlin gələndə bizim evə. Heç problem olmadı, illi bu evdə xırda xırsa söhbət ola bilər, yəni xırdalıq ola bilər nə vaxtlarsa. Amma biz hər an öz evi var, yəni gəlib, deyib, gülüb, hərdən həmişə qonağlıq belə xoş yanam deyildi, yəni qapalı bir gəlin idi o. Çox qeyrətli namuslu gəlin idi o, 25 ilə yaxın da o xəstəxanada işləyir. Ayın biri yenidirəm ki, 25 bizdə nişan olmuşdu, bizdə idi, didik, güldük, danışdı, daha zarifdaşdı o da, hətta dəvətnamələrim belə, toy dəvətnamələrim, mənim o apar özü ayın birində, 8-i toy eləməliydik, ayın birində apardı ki, mənə aparacam naşına, rahat olma. Dedim, az qalındı, bu gecə nə olacaq, qalsız bəyəm? Dedi ki, yox, gedim, dedi, səhər işləyəm, səhər tezlənən, sağ olaşdı, getdi. Oradan çıxır gedir qardaşı gilə, bir gün simen işləyir o hər, 3-4 gün evdə olurdu yəni. Qardaşı arvad onu hətta orada deyir ki, ay qız qaldı, bayramdır, deyir, yox. Anamın qəbrini ziyarət eləməyə gəlmişəm. Qardaşı, anası, atası düz evlərinə yanaşıdır qəbristanlıq. Onu bir qardaşı hətta şəhid olub. Gedir qəbristanlıq ziyarət eləyir, gəlir, gəlin deyəndə qal, deyir, yox, uşaqlar evdə acıdır. Yəni uşaq deyəndə ki, maşallah, oğludur böyük, 30 yaşında, 29 yaşında, yoldaşıdır. Gəlib düşür Xaçmaza avtobusuna. Heç o gəlin bu vaxta qədər, mən 100% taksiyə minməyib. Telefon işlətən gəlin deyil. Yəni, telefon belə yoxdur gəlinin. Minir oradan taksiyə gedir, düşür kanalda. Bu gedir kanalı, oradan bir alıcı olur. Maqazinə gələn bir alıcıdan telefon xahiş edir ki, olarmı bu nömrəyə zəng eləyim oğluma? Deyir, oğlan deyir, insan da verir. Zəng edir uşağına deyir ki, mən özümü kanala atıram. Uşaq deyir, bəs sizə belə zarafatlar yığışdır, olmaz bu şeylə deməyi, eləməkdə onu deməkdir. 3-4 dəqiqə keçir arasından uşaq zəng edir həmin nömrəyə ki, bu nömrədən mənə də zəng gəldi, valla qadın istədi, mən kanaldayam, aydın marketin qabağında. Ancaq bilmirəm nəyə, nə danışsa, mən eşitmədim yəni. Uşağa deyir, sunkaları qoymuşam kanalın qırağına. Uşaq da sırazı mənə zəng edir ki, bibi, bəs belə ağlayaqlayır. Mən qışqırıb qardaşımı çağırırım, kiçik qardaşımı, oturum maşına gedirik kanalın qırağına. Neçə dəqiqə çəkdi o zənglə? Elə bir o zənglə, onun danışığına, uşağın arasında 4 dəqiqə olub. Uşaq da mənə zəng eləyib, biraz keçəndən sonra. Harsa bir yarım saat bəlkə deyəm, 20 dəqiqə keçdirsin deyə bilmərəm. Zəng eləyib uşaq mənə, biz hələ sıra az olsun. Telefonu qoyan ki mən yerə, Mehmet qardaşım gəlir, minin maşına gedir kanala. Saat 3-ə qədər gecə. Biz o qara altında axtarış edirik. Fövqəladə, bütün millət dökülür ora. Gecə saat 3-ə qədər axtarış gedir. Kanalı qıraqlar axtarır. Amma kanal, qıraqların, kanal bəs? Qıraqların, yox, içinə, nə deyilər o, içinə girən nə deyilər, vadalaslar, olar. Səhər səhər deyir həmin düz bir həftə orada axtarış gedilir. Biz görürük ki, su yoxdur, gedirəm mən özüm fövqəladənin yanına. Dəyirəm, qardaş, bu belə axtarışla, nətər olur, çarçan takılacaq bu, nə olar ki, su bağlı deyil, bizim ixtiyarımız yoxdur. Bütün orada hamısı qohum əqrəbədən tutmuş, fövqəladənin navran fövqəladəsindən belə bütün də nə qədər ki, körpülər, taxta körpüyə qədər hətta gedilib, yoxlanılıb oralar. Oradan meyit çıxmıyor.